bazı memurlar var ya. O kresloda oturup giyip harınlayanlar var ya. Bak sözüm olara da. Benim işimden maraqlanın. Mən intihar eləyəcəm. Sizə axırıncı videomu idi çəkirdim. Cəlləbad rayonu Yeni Günəşli kənd sakini Abbasov Ruslan vətən müharibəsi qazisidir. O müharibədə yaralandıqdan sonra ona nə əlillik dərəcəsinin, nə də haqq etdiyi medalların verilmədiyini deyir. Anasının götürdüyü kredit hesabına müalicə olunduğunu bildirən qazi dəfələrlə müraciət etməsinə baxmayaraq işlə də təmin olunmadığını iddia edir. Bu haqsızlıqdan və baxımsızlıqdan intihar həddinə çatdığını deyən qazi ölkə rəhbərliyinə müraciət edib. Cənab Ali Başkomandan, sizə müraciət edirəm. Və onun xanımın, Mehriban xanım, mən buradan sizə müraciət edirəm. Mən Abbasov Ruslan Mətləboğlu, Cəlləbad rayonu Günəşli kəndində anadan olmuşam. Qazıyam. Yəni, maraqlanan yoxdur da bizdən. Niyə maraqlanmırlar? Mən hara gedirəm, məni işə götürmürlər. Məni bu sənətlə işə götürmürlər. Mən bu sənətlə işə götürmürlər. Niyə götürmürlər? Gedib pisli eləmişik, gedib pisli eləmişik, ona görə götürmürlər. Mən də ailəliyəm, mən anam pensiya alır, onun pensiyası gedir kreditə. Mənə kredit götürür, mənə müalicə elətdirmək. Onun pensiyası getdi kreditə. Mənə də bir yerdən gəlir gəlsin, mən də bilim evimə mən də geyiləyirəm. Mənə də bir kart, pensiya kartı, medallarımız, 2 dənə medallı da adım çıxıb yoxdur medal. Medalı indi hansı o arxada gizlənənlərə aparıb verəcəklər, qabağda gedənlər kəsib küsubun balası qalacaq başına döyə-döyə. Elə biz qalacaq başımıza döyə-döyə. Mən konkret sözümü deyirəm, mən artıq öz həyatımdan bezmişəm. İntihar eləyəcəm. Ah, çün qulağınızı eşidin. Cəlilabadda korrupsiya baş alıb gedir. Ah, çün qulağınızı eşidin, mən özümü öldürəcəm. Yəni, deyirəm, bilin. Yəni, mənə belə sənədim var, mənə bir dənə əlillik vermirlər. Mənə bir dənə əlillik vermir. Niyə vermir? Papalin qospital nəyə yalandan orada nə iş görür ki? Bir dənə əlilliyimizi də vermir bizim. Medallarımızı da vermir bizim. Nə iş görürlər də? Bu da sağ gözüm zəif görür, yazılırlar anadan gəlmə zəifdir. Mənim anadan gəlmə gözüm zəif ola bilər. Bəzi məmurlar var ya. O kresloda oturup giyip harınlayanlar var ya. Bak sözüm onlara da. Benim işimden maraqlanın. Ben intihar eləyəcəm. Sizə axırıncı videomu idi çəkirdim. Ben intihar eləyəcəm. Sağ olun.